ölkəmizi tanıyan turak siyasi çərçivəsində Zaqatala rayon məktəblərindən ibarət 40 nəfərlik qrup Cənub bölgəsinə yola salınıb. Heydər Əliyev mərkəzində keçirilən yola salma mərasimində turak siyasi iştirakçıları ilə yanaşı rayon rəhbərliyi, təhsil işçiləri, valideynlər iştirak edib. Azərbaycanın bir parçası olan Masallı, Lənkəran, Qastra şəhərlərinin zəngin tarixi bugünü barədə geniş bilgilər əldə etməyə imkan verəcək turak siyasi əhəmiyyətindən, məktəblərin vətənpərvərlik tərbiyəsindəki rolundan danışılıb. Mən ilk dəfədir ki, belə bir layihədə iştirak edirəm və mənim üçün çox maraqlıdır nə işlər görəcəyik, bu rayonlarda hansı gəzməli yerlərə gedəcəyik. Yəni, inşallah gözəl təəssüratlara geri qayıdarıq. Lənkəran Astarı bölgəsini heç görməmişəm, o bölgədə olmamışam. Oranın tarixi abidələrini görmək mənim üçün çox maraqlıdır. Bu layihəyə qatılmışamsa, demək ki, nələrsə əldə edə bilmişəm, nəyəsə nail ola bilmişəm. İnşallah orada çox maraqlı günlər keçirərik, özümüzə dostlar qazanarıq.